Kəlbəcər rayonunun şərqində yeni nəzarətə götürülmüş ərazidə ermənilər tərəfindən bastırılmış minanın partlaması nəticəsində avqustun 5-də Azərbaycan ordusunun hərbi qulluqçusu Əliyev Babək Əsgəroğlu həlak olub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, faktla bağlı cinayət işi açılıb. Araşdırmalar aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi hərbi qulluqçumuzun ailəsinə və yaxınlarına dərin hüzünlə başsağlığı verir, səbir diləyir. Allah rəhmət eləsin.